Bismillahirrahmanirrahim. Salam əziz tələbələr. İslam etiqadı dərsindəyik, məat bölməsindəyik. Yadımızdadırsa keçən dərsimizdə biz bir neçə məat səhnəsinə aid olan məsələlərə toxunduq. O cümlədən əməl dəftəri, mizan və axırıncı dərsimizdə isə hesabdan danışdı. Bugün isə sorğu sualdan danışacaq. Dediyimiz kimi, yenə də yadınıza salmaq istəyirəm ki, bunların hər biri əməllərin bir tərəfdən araşdırılmasıdır. Özü də bunun Allaha da heç bir adiyyatı yoxdur. Baxmayaraq ki, Allah qiyamət gününün hakimidir. Ancaq bu şeyləri Allah özü bilsin deyə deyil, bunların hər birini insanın özünə, o bəzi vaxtlarda da digərlərinə aydın olması, görsənməsi üçündür. Yəni, əməlləri bir neçə tərəfdən insanlara aydınlaşır ki, bu da qiyamət gününün əzəmətinin göstəricilərindəndir ki, hər bir əməllər müxtəlif cəhətlərdən insanlara aydın olur. Tarik suresinin 9-cu ayasında oxuyuruq ki, bütün sirlərin aşkar olacağı o gün, yəni qiyamət günü elə bir gündür ki, bütün sirlər aşkar olacaqdır. Və qiyamət gününün doğrudan da əzəmət və şərafətlərindən biri budur ki, bütün sirlər aşkar olur, bütün məçhullar məluma çevrilir. Bütün məçhul gördüyümüz məsələ, hətta insanın özünün belə özündən xəbərdar olmadığı məsələlər onun üçün artıq məluma çevrilir, aydınlaşır. Bütün qaranlıq nüanslar aydınlaşır. Bu qaranlıq və məçhullardan biri də insanların əqidə və niyyətlərdir. Sorğu-sual barəsində keçən dərsimizdə qısa olaraq demişdik ki, sorğu-sualın mahiyyəti bu dəfə insanın əqidəsinin nə olmasıdır. Əqidəsinin, xüsusən qəlbindəki əqidəsinin nə olmasıdır. Çünki hesabdan fərqli olaraq əqidə belə bir şeydir ki, insanın əqidəsi ahirət aləmində təcəssüm etmir. Əqidənin təcəssüm etdiyi bir yer yoxdur. Düzdür, hər hansı bir əməldən hansı əqidəyə uyğun olaraq edildiyi bilinir. Elə sorğu-suala bir mənada da bunu da demək olar. Yəni, bu tərəfini də görmək olar. Ancaq sorğu-sualın özünün xüsusi mənası budur ki, bir dəfə də qiyamət səhnəsində insanların əqidələri və qəlblərindəki niyyətləri də həm özlərinə, həm digərlərinə aydınlaşacaq, bəlli olacaq, bildiriləcək. Deməli, sorğu-sualın mənası bu oldu ki, insanların əqidə və niyyətləridir. Hicr surəsinin 92-ci ayəsində oxuyuruq ki, Ya Rəsulun, Rəbbinə and olsun ki, biz onların hamısını sorğu-suala çəkəcəyik. Deməli, sorğu-sual sözü Quranda keçməkdədir ki, Hicr 92-də belə buyurulur. Bütün sorğu-sual ayələrini oxuyanda görürük ki, bu dəfə isə dediyimiz kimi, əməllərin özündən yox, artıq əməllərin arxasındakı əqidələrdən söhbət gedir. İndi isə sorğu-sualın nə anlam daşıdığına diqqət edək. Deməli, mən bir müqayisə aparmaq istəyirəm ki, məsələ daha da aydın olsun. Ümumiyyətlə, dünya həyatında sorğu-sual deyiləndə hansı məqsəd güdülür? Məsəl üçün, biz deyirik ki, filan kəsi sorğu-sual etdi və yaxud da məhkəmədə məhkum sorğu-sual olundu. Nə mənadadır? Mən bunları müqayisəli şəkildə edim ki, məsələ siz əziz tələbələr üçün daha da aydınlaşsın. Sorğu-sual etmək əvvəl ağlımıza gələn budur ki, hadisənin və yaxud da həqiqətin sorğu-sual edən adama və yaxud da ki, başqalarına bəlli olmasıdır. Sorğu-sualın əvvəl düşündüyümüz tərəfi budur. Məsələn, məhkəmədə biz filan kəsi sorğu-sual olunacaq deyiləndə nə başa düşürük? Məhkumun etirafı, ya məhkum özü etiraf edir, ya da ki, digər faktlarla hadisə çılpaqlığı ilə, yəni necə olubsa o cürə həqiqət olduğu kimi həm məhkumun özünə, həm hakimə, həm də digərlərinə bəlli olur. Məhkumun özünəni burada deməsək də olar, çünki o işi məhkum edib deyə, həm belə deyə, həm hakimə, həm də ki, digər insanlara bəlli olur. Bu sorğu-sual nəticəsində ya məhkumun özünün etirafı ilə, ya da ki, digər faktlar nəticəsində məhkum sorğu-sual olunur və həqiqət çılpaqlığı ilə ortaya çıxır. Həqiqət olduğu kimi artıq həm hakimə, həm də digər insanlara məlum olur. Yaxşı?
Və qiyamətə gələk. Qiyamətdə necə olacaq? Qiyamətdə həqiqətin yenə də çılpaqlığı ilə ortaya çıxması məsələsi olduğu kimi qalır. Amma başqa tərəflər dəyişir. Onlardan biri budur ki, hakim hər şeydən xəbərdardır. Dünya məhkəməsində, dünyada olan sorğu-sualda həm də hakim bilməlidir. Niyə? Çünki hakim bilməlidir ki, hökmü oxuya bilsin. Ona uyğun, əmələ uyğun, faktlara uyğun hökm oxuya bilsin. Amma qiyamət günündə hakimə heç bir adiyyəti yoxdur. Çünki hakim alimlərin Allahıdır və hər şeydən ən yaxşı cürə xəbərdardır. Deməli, bu sorğu-sualın burada sorğu-sual nədir? Sorğu-sualın mənası budur. Həqiqətin olduğu kimi görsənməsi. Həqiqətin olduğu kimi görsənməsinin artıq hakimə adiyyəti yoxdur. Dünyadan fərqli olaraq sorğu-sual nəticəsində digər insanların xəbəri olur və dünyadan yenə də fərqli olaraq bu dəfə həmin kəsin özünə də müəyyən məsələlər aydın olur. Çünki insan bəzən hansı əqidədə, hansı niyyətdə olduğunu da bəzən özü-özündən xəbərsiz olar. Yəni, insanları bəzən o qədər qəflətdə olanlar ki, hətta özlərinin bu dünyada hansı eytiqatda, hansı əqidədə və hansı niyyətdə olduqları da bəzən özləri də bundan qəflətdə olur. Həmişə olmasa da, bəzən dərin nüanslarda, dərin məsələlərdə insan bundan qəflətdə olmuş olar. Deməli, qiyamət aləmindəki sorğu-sualın həqiqəti bundan ibarətdir ki, məhkumun, yəni əməl edən kəsin əməli həm detalları və təfərrüatı ilə özünə bəlli olsun, həm də yeri gələrsə digər insanlara da onun əqidəsinin, eytiqadının və yaxud da əməllərinin arxasındakı niyyətinin özünə və başqalarına bəlli olması kimi anlayacaq. Sorğu-sualın mənası budur. Quran ayəsi oxuyur, Mücadilə surəsi 6-cı ayədə Allah mütəal buyurur ki, Allah onların hamısının dirildəcəyi gün etdikləri əməlləri olaraq xəbər verəcəkdir. Görürsünüz? Yəni, sorğu-sual nəticəsində insanlara xəbər verəcəkdir. Yəni, elə şeylər var ki, sənin özünün də bundan xəbərin yoxdur. Bu məsələnin əqidiyə aid olmasını ispat etmək üçün iki Quran ayəsinə müraciət edir. Birinci ayə Ərraf surasının 6-cı ayəsidir. Buyurur ki, Peyğəmbər göndərilən ümmətləri və Peyğəmbərlərini də sorğu-suala çəkəcək. Qiyamət günündə həm Peyğəmbər göndərdiyimiz ümmətlərin özlərini, həm də Peyğəmbərlərini də sorğu-suala çəkəcək. Görürsünüz, Peyğəmbərlərin sorğu-suala çəkilməsinin mənası nə ola bilər ki? Yəni, Peyğəmbərlərdən Allah arxayında bilir ki, Peyğəmbərləri əmin olduğu insanları göndərib. Onları sorğu-suala çəkmək, bizim əvvəl təsəvvürümüzdəki kimi sorğu-suala çəkmək anlamına gəlsə, bir mənada biraz ziddiyyət görsən. Ancaq bunun mənası budur ki, ümumiyyətlə insanların əqidəsi bilinəcək. İstər yaxşı insanların, istər pis insanların. Yəni, hətta Peyğəmbərlərin və yaxşı insanların da əqidələrinin nə olduğu qiyamət günündə hər kəsə bəlli olacaq. Həm pis insanların əqidəsinin, eytiqadının, niyyətlərinin pis olduğu görsənəcək, həm də yaxşı insanların əqidələrinin, yəni qiyamət bir səhnədir ki, qiyamət bir yerdir ki, bütün insanlar, istər yaxşı, istər pis, istər peyğəmbərlər, istər ümmətləri, hər kəsin əməl və daha doğrusu, eytiqatlarının, niyyətlərinin nə olması hər kəsə bəlli olacaq. Bax, qiyamətin əzəməti budur. Biz qiyamətin əzəmətindən danışırıq da. Qiyamətin əzəmətindən biri budur ki, qiyamətin xüsusiyyətindən biri budur ki, hər şey çılpaqlığı ilə görsənir. Orada bir sorğu-sual məsələsi var. Sorğu-sual məsələsinin həqiqəti budur ki, hər bir şey çılpaqlığı ilə bilinsin. Xüsusən eytiqat və əməllər. Çünki onların o aləmdə təcəssümü yoxdur. Təcəssümü yoxdur. Bunlar bu dəfə hansısa bir vasitə ilə insanlara bildiriləcək. İndi hansı vasitə ilə, hansı keyfiyyətdə, necə onu biz bilmirik. Çünki bilə də bilmərik. Bəzi şeylər var ki, bizim zehnimizdən xaricdədir ki, əvvəlki dərslərdə də mən bu hədisi demişdim ki, Peyğəmbər buyurur ki, ahirət baləvindəki həm əzab, həm nimətlər barəsində heç kəs təsəvvür eləyə bilməz. Heç bir bəşər övladının ağlına gəlməz. Çünki
Onu deyir, nə bir göz görmüş, nə də heç bir bəşər övladı onu təsəvvür edə bilməz. Hədis olduğu kimi belədir. Niyə? Çünki başqa bir xüsusiyyətə malik olan aləmdədir. Ona görə də biz olduğu kimi başa düşə bilmirik. Ancaq bu ayələrdən və hədislərdən deyildiyi kimi biz bu nəticəni alırıq ki, eytiqat məsələsi gündəmə gəlir. Görürsünüz, buyurur ki, Ərəf 6-da buyurur ki, Peyğəmbər göndərilən ümmətləri və Peyğəmbərlərini də sorğu-suala çəkəcəyik. Bax, sorğu-suala çəkəcəyik deyilən kimi, həmişə nəzərə təhdid və bir mənada təhdid gəlir. Təhdid nə deməkdir? Yəni, sorğu-suala çəkəcəyik. Biz peyğəmbərləri də, ümmətlərini də Allah barəsində həmişə bu səhv təfəkkür var və sanki aləmlərin Allahı ancaq danışanda, ancaq təhdid edən bir varlıq kimi təhdid edən, qiyamət günü də ancaq təhdidlərdir. Bunlar kökündən səhv yanaşmalardır. Heç bir təhdiddən, həmişə də təhdiddən söhbət getmir Quranda. Həmişə təhdiddən söhbət getmir. Bu barədə biz yadınızdadırsa imamət bölməsində də danışmışdıq bir ayənin təfsirində. Burada da məsələ belə deyil ki, Peyğəmbər göndərilən ümmətləri də və onların Peyğəmbərlərini də hətta biz sorğu-suala çəkəcəyik. Belə təhdid tonu ilə oxumamalıyıq. Belə təhdid kimi başa düşməməliyik. Allah-u Teala sadəcə demək istəyir ki, qiyamət bir gündür, bir səhnədir ki, həm ümmətlər, həm onların peyğəmbərlərinin etdiyi bütün əməllər, etiqadlar, niyyətlər çılpaqlığı ilə görsənəcək. Yəni, bu qədər sadə. Həm pis insanların pis əqidələri və pis əqidənin bütün doğurduğu nəticələr, həm yaxşı insanların yaxşı və düz əqidələri və onların düz doğurduğu nəticələr. Qiyamətə qədər hamısı bütün insanlara bəlli olacaq. Görürsünüz, başqa bir ayədə deyiblər, başqa bir ayəni də sorğu-sual barəsində belə izah ediblər. Buyurur ki, Təkasür surəsinin 8-ci ayəsində buyurulur. Sonra da həmin gün nemətlər barəsində sorğu-sual olunacaqsınız. Bu barədə İmam Sadiq ə.sələm buyurur ki, bu ayədəki neymət əhl-i beytdir. Görürsünüz, sorğu-sual olunacaq. Nədən sorğu-sual olunacaq? Neymətlər barəsində. Yəni, İmam da buyurur ki, həmin neymət əhl-i beytdir və məhəbbətimizdir. Deməli, sorğu-sual görürsünüz, nəyə şamil olur? Əhl-i beyt nədir? Əhl-i beyt əqidədir. Əhl-i beyti qəbul eləmək, vilayəti qəbul eləməkdir deyə bu bir əqidədir. Əqidədir. Bir hadisə var, tarix kitablarında çox məşhur hadisədir. Yəqin ki, siz də bunu eşitmisiniz. İmam Sadiq əleyhissəlamla Əbu Hənifənin arasında bir hadisə söhbət olmuşdu. Əbu Hənifə bilirsiniz ki, Əhl-i Sünnət məzhəbinin, dörd məzhəbinin birinin banisi, Hənəfilər məzhəbinin banisidir Əbu Hənifə ki, İmam Sadiq əleyhissalamından istifadə edirdi, İmam Sadiqin məsələlərinə gəlirdi, müəyyən məsələlər öyrənirdi. Bir dəfə də İmam Sadiqin yanına gələndə, İmam Sadiq əleyhissalam ondan bu ayənin şərhini soruşdu. Dedi ki, orada nimət ki, deyir Allah mütəala, siz nimətlərdən sorğu-sual olunacaqsınız. O nimət nədir? Eşitmişəm ki, sən bu niməti yayda sərin su, meyvələr anlamına təfsir etmisən. Əbu Hənifə də dedi ki, bəli, mən bunu bu mənaya təfsir etmişəm. Bəs başqa nədir ki? İmam dedi ki, imam ona hətta belə bir yerdə də dedi ki, imam ona dedi ki, bir nəfər sənin evinə gəlsə və sən ona nimətlər qoysan, yəni orta meyvələr qoysan, ona nəsə belə bir işlər görsən, sonra da onu sorğu-sual edərsənmi? Belə bir sorğu-sual edən kəsə sən nə deyərsən? O dedi ki, mən paxıl deyərəm. Buyurdu ki, bəs Allah üçün niyə belə nisbət vermişsən? Allah bəyəm paxıldırmı? Dedi, bəs onda o nimətlər nədir? İmam Sadiq əleyhissəlam buyurdu ki, o nimət bizim əqidə, bizə olan vilayət əqidəsidir. Biz əhl-i beyt barəsində sorğu-sual eləyəcək. Nəinki verdiyi, yəni bu ayədəki nimət sözü verdiyi alma, armud, meyvələr, yayda sərin su bu anlamda deyil. Bizim əhl-i beyt barəsində, yəni görürsünüz, əqidə. Əqidə məsələsi gündəmə gəlir ki, Allah mütəal qiyamətdə bu ayəyə əsasən də
əqidəni sorğu-sual eləyəcək. Sorğu-sual, yəni əqidənin ortalığa çıxması. Mən bir də ayəni oxuyum, sonra da həmin gün nimətlər barəsində mütləq sorğu-sual olunacaqsınız. Bax, sorğu-sual olunacaqsınız, yəni nə? Yəni hansısa bir həqiqət ortaya çıxmalıdır. Nə barədə sorğu-sual olunacaqsınız? Nimətlər barədə. Nimətləri də imam təfsir eləyir ki, nimət biz əhl-i beytik. Əhl-i beyt nə? Yəni əhl-i beyt, yəni bir əqidə. Əhl-i beyti tanımaq, vilayət deməkdir, Allahın vilayətini tanımaq deməkdir, qəbul etmək deməkdir və əhl-i beyt barəsində olan sorğu-sual, yəni əqidə barəsində olan sorğu-sualdır. Bax, bu ayəni də sorğu-sualın etiqada və niyyətə aid olmasında gətirmişdilər. Başqa bir hədisdə Əleyhisselam buyurur ki, Allahın höccətləri o nimətdir ki, bəndələr onun barəsində sorğu-sual olunacaqlar. Görürsünüz, yenə də nimətlər və sorğu-sual hədis də belə gətirir. İmamdan soruşdular ki, o höccətlər kimlərdir? İmam buyurdu ki, Peyğəmbər və onun Allah tərəfindən seçilən canişinləri. Görürsünüz, hədisə əsasən də Təkasür surəsindəki o nimət sözün sorğu-sualı biz nimətlə əlaqələndirir ki, nimət də əhl-i beytə olan eytiqatdır. Burada bir məsələyə biraz aydınlıq gətirmək istəyirəm. Nə üçün digər məad səhnəsindəki yerlərdə Əhl-i Beytin adı gəldiyi kimi bu dəfə də sorğu-sualda da yenə Əhl-i Beytlə bağlı məsələ gündəmə gəlir və sorğu-sual nimətdən olur və nimət də Əhl-i Beyt olur. 14 mənsum olur, Peyğəmbər və onun canişinləri olur. Nə üçün bunu bunlar əlaqələndirirlər? Burada biraz əziz tələbələrə izah etmək istəyirəm ki, niyə belədir? Çünki əhl-i beytə, imamlara, imamətə, bunların hamısının özü bir dənə etiqat və inancdır. Özü də haqdan ayrılmaz bir inancdır. Yəni, qiyamətdə sorğu-sual vaxtı, xahiş edirəm buna biraz diqqət edək, qiyamətdə sorğu-sual vaxtı insanların etiqadları aşkara çıxmalıdır. İnsanlar hansı etiqada sahib olduqları aşkara çıxmalıdır. Əhl-i beyt etiqadı, yəni vilayət etiqadı ki, Əhl-i beyt də vilayətin aşağı mərhələsidir. Allah, Peyğəmbər, Əhl-i beyt. Əhl-i beyt vilayət, Əhl-i beytə olan etiqad Əhl-i beytin, yəni Əhl-i beyti höccət olmasını qəbul etmək etiqadı haqdan başqa bir şey deyil. Qiyamətdə haqq ortaya çıxmalıdır. Haqqa olan etiqad ortaya çıxmalıdır. Əhl-i beyt haqdan başqa bir şey deyil axı. Haqqdan başqa bir şey deyil deyə ona görə də sorğu-sual vaxtında Allah da, Peyğəmbər də, Peyğəmbərlik də və Əhl-i beyt də gündəmə gəlməlidir. O, ondan başqa bir şey deyil axı ki, kənarda qalsın. Deməli, Əhl-i beyt bu cəhətdən gündəmə gəlməlidir. Deməli, Əhl-i beyt haqqdan başqa bir şey deyil, haqqın əksinə aşağı səviyyədə olan təcəllasıdır. Əhl-i beyt barəsində bəzən belə fikirləşirlər ki, bir dənə Əhl-i beyt Allahın sevdiyi kəslərdir. Onlar özləri bir dəfə Allaha tərəf gedirlər və bir dəfə də insanlara yol göstərirlər, insanlar da Allaha tərəf gedirlər. Yəni, insanlar və Əhl-i beyti həmişə paralel olaraq göstərirlər. Ancaq bu təsəvvür səhvdir. Əslində, Əhl-i beyt və insanlar şaqülüdə yerləşirlər. Əhl-i beyt özü haqdır. Haq olan bir, haqdan ayrılmaz bir şeydir. Yəni, insanlar haqqa tərəf gedirlərsə, yəni Əhl-i beytdən keçirlər. Yəni, Əhl-i beytlə insanların etiqadları dəyərə sahib olur. Çünki haqqın özüdür. Bunu biz əvvəlki dərslərimizdə, imamət bölməsində biz bunu artıq ispat etmişik. Ona görə də indi Əhl-i beyt deyiləndə haqq bir şeydir, həm Əhl-i beyt ona tərəf gedir, həm insanı belə təsəvvür yanlışdır. Əhl-i beyt haqqın elə özüdür, sadəcə haqqın aşağı səviyyədə olan təcəllasıdır. Ona görə də bəzən deyirlər ki, onlarsız Allaha çatmaq olmaz. Yalnız onların vasitəsi ilə Allaha keçib çatmaq olar. Biz bunu bəzən təşrii anlamda başa düşürük.
Biz hələ Əhl-i Beyti qəbul edən insanlar deyirəm. Biz belə başa düşürük ki, nə deməkdir? Məsələn, soruşsalar ki, sizin ki Əhl-i Beytə etiqadınız var, Əhl-i Beyti Allahın höccətləri bilirsiniz. Belə bir deyim var ki, insanlar Əhl-i Beyt vasitəsilə, Əhl-i Beytdən keçib haqqa çata bilərlər, Allaha çata bilərlər. Bunun mənası nə deməkdir? O dəqiqə biz belə deyəcəyik ki, yəni onlar həm məqsədin özünü bizə göstərirlər, deyirlər ki, bax, məqsəd və hədəf Allahdır, həm də Allaha tərəf gedən, yəni hədəfə tərəf gedən yolları bizə göstərirlər. Mənası bu deməkdir. Yəni, onlardan keçib getmək lazımdır. Bu deməkdir ki, onlar bizə həm məqsədi və hədəfi göstərir və həm də hədəfə gedən yolu bizə göstərirlər. Əməlləri nəyin yaxşı, nəyin pis olması, nəyin insanı haqqa, hədəfə, saadətə çatdırmasını göstərirlər. Bu anlamı verir. Amma bu söz düz sözdür. Bu söz düz sözdür. Amma təşriyyə aiddir bu söz. Təşriyi nə idi? Biz təşriyyədə nə danışmışdıq? Demişdik ki, təşriyi, yəni insanlara yol göstərən anlamda. Yol göstərən anlamda, bəli, bir mənada bu deyim təşriyyədə belə izah oluna bilər. Amma biz deyəcəyik ki, yox, bu dəfə onlar təkvinidə də belədilər. Onlardan keçib Allaha çatmaq lazımdırın, təşriyidə o cürə başa düşürməlidir. Amma gəlin bu dəfə sorğu sual məsələsində, bax buna diqqət edin, xahiş edirəm, qiyamət günündəki sorğu sualda təşriyidə olan Əhl-i Beyt nəzərdə tutulmur. Təşriyidə olan Əhl-i Beyt insanlara hədəfi göstərən və o hədəfə tərəf gedən yolu göstərən. Allahın hüccətlərinin hamısı belədir. Peyğəmbərlərin hamısı, Həzrəti Rəsulullah və imamlar təşriyidə bu cürədilər. Amma təkvinində belə deyirlər. Onlar təkvinində haqqdan kənar deyirlər. O ki, deyilir ki, haqqa bunlardan keçib çatmaq olar. Yəni, əgər təsəvvür belə etsək, yəni haqq daha yuxarıdadırsa, onlar da haqqdan aşağıdadırlar. Bir insan keçmək istəsə, əvvəl bunlardan keçib, sonra haqqı görəcək. Yəni, haqqa, yəni Allaha gedəndə bunlarla rastlaşacaqsan. Hədislərdə nə deyilir? Deyilir ki, onlar Babullahdır. Bəzi münazatlarında deyir ki, ey Allahın qapıları, Babullah yəni Allahın qapısı. Allahın qapısı nə deməkdir? Qapı, qapı evdən başqa bir şey, mənzildən fərqli bir şey deyil ki. Qapı mənzilin bir hissəsidir. Bəli, evə daxil olmaq istəyən insan mütləq qapıdan keçməlidir və qapı evdən başqa bir şey deyil. Qapı evin bir hissəsidir. Bəli, başqa böyük hissəsi deyil, giriş hissəsidir, aşağı hissəsidir, amma onun hissəsidir. Əhl-i Beyti eyni ilə təkvinidə bu cürə başa düşmək lazımdır. Yəni, hər kəs haqqa çatmaq istəsə, Əhl-i Beytdən keçməlidir. Yəni, haqqı görən insan mütləq Əhl-i Beyti görməlidir. Mən bir dənə misal seçim sizə, fikrim daha da aydınlaşsın. Bilirsiniz, sorğu-sual məsələsində mən nə üçün bu məsələni bu qədər detalları ilə, təfərrüatı ilə izah edirəm? Çünki sorğu-sual məsələsində Əhl-i Beytin adını çəkəndə bəzi tələbələr düşünə bilərlər ki, Əhl-i Beytin missiyası nədir? Biz imamətdə nədən danışdıq? Biz imamətdə danışdıq ki, onlar gəliblər ki, bizə məqsədi, yəni hədəfi göstərsinlər və hədəfə necə getməliyik bunu göstərsinlər. İndi qiyamət günündə bu Əhl-i Beyt barəsində sorğu-sual olunmağın mənası nədir? Çünki axı sorğu-sualda əvvəl belə bir izah getdi ki, sorğu-sual haqq əqidənin ortaya çıxmasıdır. Əhl-i Beyt isə təşriyidə olan bir vasitəçilərdir. Lap biz onu qəbul edirik. İndi nə üçün haqq ünvanı ilə bir dəfə gəldi? Bax, bunu izah etmək istəyirəm ki, təşriyidəki Əhl-i Beyt bəli, belədir. Bəli, biz imamət bölməsində təşriyidəki Əhl-i Beytdən danışanda elə belə danışmışıq. Ancaq buradakı Əhl-i Beyt isə təkvinidə olan Əhl-i Beytdir. Yəni, yaradılışda olan Əhl-i Beytdir. Yaradılışda olan Əhl-i Beyt haqqdan ayrılmazdır. Peyğəmbər nə buyurur? Mən misal indi deyəcəm. Peyğəmbər buyurur ki, Allahın ilk yaratdığı şey mənim nurumdur. Yəni, bütün varlıq aləmi, varlıq aləmi, Allah birinci varlıq aləmində birinci yaratdığı şey Həzrət Rəsulullahın nurudur. Quran bu hədisdir və bunu fəlsəfəçilər də, irfançılar da bunu məna etmişdilər ki, əslində nə deməkdir? Peyğəmbərin bir dənə təcəssüm olmuş şəxsiyyəti var ki, o
neçə min illə 124 mininci peyğəmbər kimi dünyaya gəldi. Amma bir dənə də özünün bir həqiqəti vardı, bir yaradılışı var ki, bütün yaradılışlar əslində ondan nəşət tapır, onun sayəsində var. Və başqa bir hədisdə buyurur ki, bizim hamımız, yəni Peyğəmbər və imamlar hamımız nurun vahidun, bir vahid bir nuru. Yəni Peyğəmbər belə deyirsə, imamlar da belədir. Yəni onlar yaradılışda bir dəfə haqqa bağlılıq cəhətindən yuxarı mərhələdə dururlar. Allahdan sonraki haqqın təcəllaları onlardı. Təşriqdə də gəliblər, bizim əlimizdən tutub aparıblar. Bu başqa bir mövzudur. Bunun yeri imamətdədir. Biz bunu imamətdə danışmışıq. Amma təkvini də qiyamət günü soru-sualda haqqdan danışılırsa, haqq Allah və Allahdan sonraki həmin o əzəmətli yaradılışlardır. Tövbə surəsində də yadınızdadırsa, biz belə demişdik ki, Həzrəti Adəm birinci insandır və tövbə etmək istəyəndə Allah ona kəlimələr öyrətdi. Biz bunu izahını imamət dərsində vermişik, hətta əhl-i sünnət mənbələri ilə. Orada deyir, baxdı, Allah ona kəlimələr öyrətdi. Soruşanda ki, Peyğəmbərdən soruşduran hansı kəlimələr idi? Buyurdu ki, biz əhl-i beytin adını oxudu. Ant verdi Allah Peyğəmbərə, Həzrəti Əliyə və s. Ant verdi və Allah. Görürsünüz, hələ onlar dünyaya gəlməmişdən əvvəl onlar, deməli, bir həqiqət və haqq olaraq varlar, təkvində olaraq varlar. Onlar haqqdan ayrılmaz bir şeydirlər. Yəni, yaradılış aləmi Allahdan sonra yaradılış aləmi başlayırsa, bu Həzrəti Peyğəmbər və onun nuru və 14 məsumdur. Ona görə də onlar bu dəfə də haqqın ayrılmaz bir hissəsidirlər. Ona görə də haqqa getmək üçün mütləq əhl-i beyti görürsə. Ona görə də qiyamət günündəki sorğu-sualda əhl-i beyt bu dəfə haqq ünvanı ilə, təkvində olan haqq ünvanı ilə gündəmə gəlir. Nəinki təşridə? Əgər təşridəki imaməti fikirləşsəz, bəli, burada çaşbaş qalacaqsınız ki, nə üçün təşridəki imamət eytiqadını gətirib burada? Yox, buradakı təkvindəki olan imamət eytiqadıdır. Nəinki təşridə olan eytiqad? Mən misalı deyim sizə, siz təsəvvür edin ki, siz 5-ci mərtəbəyə çıxmaq istəyirsiniz, məsələn. 5-ci mərtəbəyə çıxmaq istəyirsiniz. 5 mərtəbəli binanın 5-ci mərtəbəsinə çıxmaq istəyirsiniz. Bu vaxtı nə edəcəksiniz? Mütləq siz 5-ci mərtəbəyə çıxanda mütləq siz 1-ci, 2-ci, 3-cü, 4-cü mərtəbələri də görəcəksiniz. Yəni Əhl-i Beytdən keçib haqqı tapmaq lazımdır. Əhl-i Beytlə Əhl-i Beyt haqqdan başqa bir şey deyil. Bu deməkdir. Yəni 5 mərtəbə varsa, 5-ci mərtəbə varsa, deməli 4-cü mərtəbədə var, 3-cü mərtəbədə var, 2-ci mərtəbədə var. Yəni sən 5-ci mərtəbəyə çatmaq istəsən, mütləq bu mərhələlərdən getməlisən. Elə 4-cü, 3-cü mərtəbələr 5-ci mərtəbədən ayrı bir şeylər deyil. Onun aşağı təcəllasıdır. O haqlığın 5-ci mərtəbəliyin aşağı tərəfidir. Amma var, yəni eynidirlər. Aşağı təcəllüdür, aşağı səviyyədədir, amma var. Ona görə də nə olacaq? Əhl-i beyt barəsində qiyamətdə soru-sual olunacaq. Çünki bu dəfə haqq eytiqadı cəhəti ilə. Yəni, onlar haqqdılar və bu dəfə də haqq və eytiqad soru-sual olunacaq deyə bu dəfə də əhl-i beyt təkvində gündəmə gəlir. Və biz bilirik ki, qiyamət barəsində insanlardan soruşulanda haqqa bağlılıq keyfiyyəti aşkara çıxır. Qiyamət barəsində insanlardan əməlləri cəhətindən, eytiqat cəhətindən soruşanda onların haqqa bağlılıqlarıdır ki, onların əməllərinə dəyər verir, onların əməllərini keyfiyyətləndirir və onların kimliklərində bir yaxşı bir kimlik və ruhiyyə formalaşdırır. Haqqa bağlılığın sayəsindədir. Məsələn, bir misala diqqət eləyək. İki nəfər eyni əməli icra etsə, istər namaz, istər digər əməlləri icra etsə, biri Allaha xatir bu əməli icra etsə, biri də riyakarlıq niyyəti ilə, özünü başqalarına göstərmək üçün və s. riyakarlıq niyyəti ilə etsə, onların əməllərinin formasını bir-birindən seçə bilməsək də, ancaq bu, onların əməllərinin təcəssümündə və yaxud da kimliklərində mütləq fərq görüləcəkdir. Deməli, əməllər edilən zaman onların keyfiyyət və dəyəri o əməl edən kəsin niyyətinin, etiqadının nə olmasına bağlıdır. Yəni, əməllərə dəyər və keyfiyyət verən insanın etiqadıdır. İnsanın etiqadı. Ona görə də
Əhl-i beyt barəsində də biz deyəcəyik ki, Əhl-i beyti təkvində varlığını qəbul etmək, Əhl-i beytin təkvində varlığını anlamaq insanların bir mənada qiyamətdəki sorğu sualında haqdan başqa bir şey deyil. Yəni, haq sorğu sualı olunursa, Əhl-i beyt də mütləq orada sorğu sualı olunacaqdır. Bu yerdə əziz tələbələr sual eləyə bilərlər və yaxud da irad eləyə bilərlər ki, axı bu dərsimiz məad dərsidir, yoxsa imamət dərsidir. Bəli, düz iraddır, düz sualdır. Zahirdən imamət məsələsi kimi, imamət məsələsi çox canlanır. Əvvəlki dərslər mövzularımızda da, istər siratında, istər mizanında və s. hələ indən sonra da gələcək mövzularımızda elə hey, Əhl-i beyt adı deyiləcək. Ancaq məsələ burasındadır ki, bu dərsimiz məad dərsidir. Bəli, məad dərsindəyik, imamət dərsində deyilik. Ancaq biz imamlar barəsində həm təşriqdə, həm təkvinində danışmaq olar. Biz ki, imamət dərsi keçirdik, imamət dərsində imamların təşriqdəki təşriqləri barəsində danışırdıq. Təşriqdə haqq olmaqları barəsində danışırdıq. Nə deməkdir bu? Yəni, biz sübuta yetirmək istəyirdik ki, bu imamlar, bu kəslər Peyğəmbərdən sonra Quran ayələrinə və hədislərə əsasən Allahın höccətləridir. Biz orada bundan danışırdıq. Deyə bilərsiniz ki, orada da təkvin sözlərini işlədirdiniz axı. Bəli, təkvin sözünü işlədirdim, amma mövzumuz təşriyi idi. İmamətin təşriyi imaməti idi. Amma təkvin sözünü də ona görə işlədirdik ki, demək istəyirdik ki, təşriyidə insanlara rəhbərlik edəcək kəslərin təkvində də bir kimlikləri olmalıdır. Çünki təkvində, yəni yaradılışda, yəni onlar yaradılış cəhətindən, kimlik cəhətindən də böyük və əzəmətli şəxslər olmalıdır. Niyə? Çünki onlar insanların hidayəti üçün Allahın vasitə seçdiyi kəslərdir. Bunu demək istəyirdik. Əgər təkvin sözü də dediksə, əgər təkvin barəsində də danışdıqsa, bu cəhətdən danışdıq ki, onların təşriyisini sübut etmək istəyirik. Amma demək istəyirik ki, təşriyidə olan insanlar da, istər peyğəmbərlər, istər imamlar, təkvində kim, hansısa bir əzəmətə sahib olan kəslər olmalıdır. Çünki orada bir mövzu var ki, deyirdilər ki, Allahın höccətini insanlar seçməlidir. Biz də deyirdik ki, belə ola bilməz, insanlar seçə bilməz, insanlar seçdiyi kəslər səhv edə bilərlər, hər kəs bu məqama sahib ola bilməz, təkvində də əzəmət sahibi olanlar gərək Allahın höccəti olsunlar. Bunu isə Allahdan başqası bilmir. Gərək Allah seçsin. Bax, imamətdəki mövzumuzda mən özüm bunları bir-bir izah edirəm ki, sizin nəzərinizə gələcək, çünki bizim təmasımız, canlı təmasımız yoxdur, canlı təmasda siz bu sualları verə bilərdiniz. Amma mən hesab edirəm ki, bəzi tələbələrin nəzərində bu suallar gələcək. Ona görə də mən indidən bu sualların hamısını cavablandırıram. Biraz baş ağrısı olsa da məcburam ki, əgər bir tələbənin ağlına gəlməsə, amma o biri tələbənin ağlına gələ bilər. Ona görə mən bütün bu sualların hamısını cavablandırmaq istəyirəm. Deməli, biz təşriyi imamətdə bəzən təkvin sözünü də dediksə, ona görə dedik ki, demək istədik ki, Allahın höccətləri təkvində, yaradılışda, yəni kimlikdə də əzəmətli şəxslər olmalıdır. O cəhətdən orada toxunmuşdur. Burada isə təşriyi imamətdən danışmırıq. Əksinə, qiyamət səhnəsində təşriyidə olan imamların həqiqətini bu dəfə biz onlarla təkvində rastlaşırıq. Yəni, bizə dünənə qədər yol göstərən, bizə hədəfi başa salan, hədəfin Allah olmasını deyən və o yolda necə irəlləməyə bizə öyrədən, Quran təbiri ilə desək, yəni sıratəl müstəqim olan imamları qiyamət səhnəsində artıq biz təkvində bir dəfə də onlarla rastlaşırıq. Da burada təşriq yoxdur ki, burada onlar bizə yol göstərmir ki, sən demə onlar təkvində bir həqiqətdilər deyə, onlar yaradılış aləminin ayrılmaz bir hissəsidirlər. Təkvində bir əzəmətə sahib olan varlıqdırlar deyə dünyadakı yaradılışlarından əlavə bir şeydir bu. Dedim, axı, Peyğəmbər buyurur ki, ilk yaradılış mənəm və bütün yaradılışlar məndən feyz aparır, mənim sayəmdədir. Ki, bunun fəlsəfədə geniş bəhsi vardır.
Bu dəfə biz həmin o yaradılışda mövqe sahibi olan, yaradılışın ayrılmaz bir hissəsi olan kəslərlə bu dəfə məadda qarşılaşırıq. Təkvində qarşılaşırıq, təkvini olaraq qarşılaşırıq. Bax, diqqət edin, ona görə də qiyamətdə məad barəsində danışanda əhl-i beytin adı çəkiləndə təşrihdəki imamlar deyillər. Yəni, məqsədimiz o imamlar deyil. O imamları bir dəfə də həqiqət olaraq biz həqiqətin ayrılmaz bir hissəsidirlər deyə biz bu dəfə də onlarla belə rastlaşırıq. Və onlar barəsində belə deyilir. Onlar haqda və haqdandırlar. Nə deməkdir? Təkvini də onlar haqdadılar, təşridi isə onlar haqdandırlar. Bunu belə anlamaq olar. Təkvini də onlar haqdadılar, təşridə isə haqdandırlar. Biz eyni iki cəhətliliyi biz Allah barəsində də görürük. Allah bizə bir dəfə vəh göndərir. Deyir ki, ey bəndələrim, sizlər bu varlıqsız, bu aləm belə bir aləmdir. Qarşıda belə bir aləm var. Siz belə bir əməl etməklə xoşbəxt olub saadətə çata bilərsiniz. Siz öz yaradanınıza ibadət etməklə və siz öz yaradanınızın, Rəbbinizin sözlərini yerinə yetirməklə xoşbəxt olub saadətə çata bilərsiniz. Bu sözləri deyir. Nə kimi? Yol göstərən kimi. Buna təşrih deyə bilərik. Diqqət edin. Buna təşrih deyə bilərik. Bu dəfə İnsanlar başa düşdü. Bəndələr başa düşdü, bəli, deməli bu aləm belədir, başqa bir aləm var, başqa bir aləmə çatmaq üçün yaradan kimdirsə, yaradanı ibadət etmək və yaradanın dediklərini yerinə yetirmək lazımdır. Bunu bildilər. Bu dəfə insanlar indi növbəti mərhələyə keçməlidirlər, yaradanı tapmalıdırlar. Eyni Allah ki, gəlib onlara yol göstərirdi, mən sizə özüm belə canlandırıram, təsəvvür elətdirirəm. Təsəvvür yaradıram. Eyni Allah ki, bu dəfə gəlib orada bir mənada yol göstərən idi, təlim verən idi, onları başa salan idi. Bu dəfə başqa bir formada təcəllü edir. İnsanlar soruşsalar, bəs yaradan kimdir? Bu dəfə yaradanınız mənəm. Həmin o yol göstərən bu dəfə həmin yaradan bir mənada rolundadır. Yəni, bilim, necə düşünək. İnsanlar məsələn təəccüblənsələr ki, axı siz bizə yol göstərən idiniz. Alimlərin Allahı deyə bilər ki, təşridə mən yol göstərdim. Çünki bilən mənəm. Amma o ki, sizi haqqa çatdıra bilər, o məndən başqası deyil. İbadət oluna biləcək kəs də mənəm və sizə düz sözü deyəcək kəs də mənəm. Yəni, orada təşrii olaraq gəldim sizin əlinizdən tutdum, yol göstərdim. Burada isə nə edək ki, məndən başqası yoxdur. Yəni, mən bu dəfə haqqın elə özüyəm, həqiqi ibadətə layiqəm. O, mən o təlimlərdə dediyim kəs elə mən özüməm ki, Mən özüməm ki, mənə ibadət etməklə və mənim sözümə əməl etməklə haqqa çatarsınız. Görürsünüz, bax, diqqət edin, bu sözə bəlkə də sizin üçün təzə sözdür. Biz Allahı vəhdə, təşridə görürük, ancaq həqiqət aləmində təkvinidə görürük. Məadda da təkvinidə görəcəyik. Amma vəh Allahı bir mənada təşridə görmək deməkdir. Yəni, vəhyin özü Allahın təşrii məqamda özünü təcəllü etdirməsi, göstərməsidir. Baxmayaraq ki, vəhyin içində Allahın təkvinisindən də danışılır. Allah belədir, Allah elədir, Allah ibadətə layiqdir. Amma onu deyən Allah, ümumiyyətlə, vəhy göndərdisə, yol göstərdisə bu təşrii deməkdir. Təşrii insanlara yol göstərmək deməkdir də, bunu əvvəl izah etmişik. Həmin o təşriidə Allah ki, insanlara bir dəfə təşriidə yol göstərir, bu dəfə təkvində gəlir ki, indi o vəhdə deyilən kəsmələ. Görürsünüz, iki cəhətlilik Allahda da var. İmamlarda da belədir. Bir dəfə təşridə yol göstərəndilər, bir dəfə də həmin imamlarla biz qiyamətdə rastlaşırıq. Orada da yol göstərən kimi yox, həqiqətin bir parçasıdırlar, bir tərəfidirlər. Mizanda bunları görürük, sıratda bunları görürük, şəfadətdə bunları görürük, şəfayətdə bunları görürük. Peyğəmbər buyurur, Kövsər hovuzunun yanında məni görəcəksən. Bunların hamısı bu dəfə artıq orada
təşrii ünvanı ilə yox, yol göstərən deyirlər. Həqiqətin ayrılmaz bir parçasıdır. Ahirət aləmi, qiyamət aləmi, məad aləmi bir həqiqət aləmidir. Oranın ayrılmaz bir hissələri var ki, Əhl-i Beyt əleyhissalam da 14 mənsum da onların ayrılmaz bir tərəfidir. Ona görə də əziz tələbələrin iradlarına başa düşürük, anlayırıq ki, bəli, biz burada imamətdən, Əhl-i Beytdən danışırıq, çox danışırıq. Xeyr, bu imamət bəhsidir. İmamət bəhsində təşrii imamətdən danışırıq. Məad bəhsində isə biz məad səhnəsindən danışırıq. Amma necə edək ki, məad səhnəsinin ayrılmaz hissələrindən biri Əhl-i Beytdir. Ki, bugünkü dərsimizdə sorğu-sual barəsində idi. Sorğu-sual dediyi insanın bu dəfə etiqadlarının özünə və başqalarına bəlli olmasıdır, aşkar olmasıdır. O etiqadlardan biri də ki, Allahdır, Peyğəmbər, biri də Əhl-i Beyt barəsindədir. Bugünlük dərsimiz bu qədər. İnşallah gələn dərsimizdə görüşmək ümidi ilə. Sağ olun.